Oktyabrın 20-sində İstanbulda inkişaf etməkdə olan 8 ölkənin İqtisadi Əməkdaşlıq Təşkilatının əməkdaşlıq yolu ilə imkanları artırmaq devizi altında 9-cu zirvə görüşü keçirilib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyip Erdoğanın dəvəti ilə xüsusi qonaq qismində zirvə görüşündə iştirak edib. Zirvə görüşü müqəddəs Qurani-Kərimdən ayələrin oxunması ilə başladı. İnkişaf etməkdə olan 8 ölkənin İqtisadi Əməkdaşlıq Təşkilatının D8-in baş katibi Seyid Ali Muhammad Musavi zirvə görüşünü açıq elan edərək tədbirin əhəmiyyətindən danışdı. D8 təşkilatının hazırki sədri Pakistanın baş naziri Şahid Xaqan Abbasi, qurumun müasir dövrdə fəaliyyətinin daha da genişləndirilməsində üzv ölkələrin səylərinin gücləndirilməsinin vacibliyini vurğuladı. Qeyd etdi ki, Pakistan D8 təşkilatına sədrliyi dövründə bu qurumun möhkəmlənməsinə və inkişafına çalışıb. Məhz bu dövrdə D8 BMT-də müşahidəçi statusu əldə edərək beynəlxalq səviyyədə mövqeyini gücləndirib. Pakistanın baş naziri dedi ki, qurumun üzvləri 20 il ərzində iqtisadiyyat, ticarət, nəqliyyat, turizm və digər sahələrdə əlaqələri inkişaf etdiriblər. Başnazir Şahid Xaqan Abbasi D8 təşkilatına sədrliyin Pakistandan Türkiyəyə keçdiyini elan etdi. Təşkilatın yeni sədri Türkiyə Respublikasının prezidenti Rəcəb Tayyip Erdoğan çıxışında 3 qitədə yerləşən ölkələri əhatə edən D8-in son 20 ildə fəaliyyətinin uğurlu olduğunu vurğulayaraq, dünyada baş verən gərginliklər fonunda zirvə görüşünün keçirilməsinin önəmini qeyd etdi. Son illər müsəlmanların yaşadıkları bölgələrdə baş verən münaqişələrin, terrorizmin, təbii fəlakətlərin ciddi fəsadlarla nəticələndiyini deyən Türkiyə prezidenti təəssüflə bildirdi ki, qlobal ədalətsizlik azalmaq əvəzinə daha da artır. Dünyada İslamla terrorizmin əlaqələndirilməsi cəhətlərinin, İslamofobiyanın və ksenofobiyanın artdığını, miqrant böhranının dərinləşdiyini bildirən Türkiyə prezidenti dedi ki, D8 ölkələri dünyada çox az ölkənin sahib olduğu gənc və dinamik artan əhaliyə, zəngin təbii sərvətlərə, sürətli inkişafa malikdir. Prezident Rəcəb Tayyip Erdoğan üzv ölkələrin bu potensialından tam səmərəli istifadə olunması nəticəsində qarşılıqlı ticarət dövriyyəsinin hazırki 100 milyard dollardan qısa müddətdə 500 milyard dollara çatdırıla biləcəyini qeyd etdi. Türkiyə prezidenti iqtisadiyyat, ticarət, nəqliyyat, müdafiə sənayesi, təhsil, kənd təsərrüfatı və digər sahələrdə əlaqələrin genişləndirilməsi üçün böyük imkanların olduğunu vurğulayaraq D8 üzvlərinin sayının artırılmasının, qarşılıqlı ticarətin milli valyutalarla aparılmasının təşkilatın daha da güclənməsinə imkan yarada biləcəyini bildirdi. Azərbaycan prezidenti İlham Əliyev D8 9-cu zirvə görüşündə çıxış etdi. Hörmətli Prezident Rəcəb Tayyip Erdoğan, hörmətli baş katib, xanımlar və cənablar. İlk növbədə əziz qardaşım, Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyip Erdoğana D8 İqtisadi Əməkdaşlıq Təşkilatının 9-cu zirvə görüşünə dəvətə və göstərilən qonaqpərvərliyə görə təşəkkür edirəm. Azərbaycan D8-in üzvü olmamasına baxmayaraq, Prezident Rəcəb Tayyip Erdoğan Azərbaycanı bu tədbirə dəvət edib. Mən buna görə öz qardaşıma dərin təşəkkürümü bildirirəm. 2015-ci ilin noyabr ayında Böyük 20-lərin zirvə görüşü Türkiyənin Antalya şəhərində keçirilib. Türkiyə bu görüşə qrupa üzv olmayan yalnız bir ölkəni xüsusi qonaq kimi dəvət edə bilərdi. Və Prezident Rəcəb Tayyip Erdoğan bu tədbirə Azərbaycanı dəvət etmişdir. Bu, bir daha Azərbaycan-Türkiyə qardaşlığının, dostluğun bariz nümunəsidir. Hörmətli görüş iştirakçıları, mən sizin diqqətinizi Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsinə cəlb etmək istəyirəm. Ermənistan 25 ildən artıqdır ki, Azərbaycanın tarixi torpaqlarını, Dağlı Qarabağı və ətrafındakı 7 rayonu işğal edib. Həmin ərazilərdə etnik təmizləmə siyasəti aparılıb, 1 milyondan artıq soydaşımız qaçqın və məcburi köçkün vəziyyətinə düşüb. 1992-ci ildə Ermənistan Xocalı soyqırımını törədib. Bu hərbi cinayət nəticəsində 613 dinç azərbaycanlı qətlə yetirilib. Onlardan 106-sı qadın və 63-ü uşaqdır. Minlərlə insan itkin düşüb və yaralanıb. BMT Təhlükəsizlik Şurası münaqişə ilə bağlı 4 qətnamə qəbul edib. Bu qətnamələrdə erməni silahlı qüvvələrinin Azərbaycan torpaqlarından dərhal və qeyd-şərtsiz çıxarılması tələb edilir. Eyni zamanda qoşulmama hərəkəti, İslam Əməkdaşlıq Təşkilatı, ATƏT və digər təşkilatlar da oxşar qərar və qətnamələr qəbul etmişlər. Lakin işğalçı Ermənistan bu qərarlara məhəl qoymur və azərbaycanlı mülki əhaliyə qarşı hərbi cinayətlərini
davam etdirir. Ötən ilin aprelində təmas xəttində Ermənistanın silahlı hücumu nəticəsində mülki şəxslər və hərbçilər həlak olub. Yüzlərlə yaşayış evi dağıdılıb. Azərbaycan Ermənistanın bu təhribatının qarşısını qətiyyətlə aldı. Ordumuz torpaqlarımızın bir hissəsini erməni işğalçılarından azad etdi. Bundan sonra Ermənistan tərəfindən tamamilə dağıdılmış Cocuq Mərcanlı qəsəbəsi yenidən quruldu. 150 evdən ibarət bu qəsəbədə məktəb, tibb məntəqəsi və məscid tikildi. Bu tikilən məscid ermənilər tərəfindən dağıdılmış Şuşa məscidinin bənzəridir. Dağlı Qarabağ tarixi Azərbaycan torpağıdır. Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsi BMT Təhlükəsizlik Şurasının qətnamələri əsasında Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həll edilməlidir. Azərbaycan dövləti və xalqı heç vaxt imkan verməyəcək ki, onun əzəli torpağında ikinci qondarma erməni dövləti yaradılsın. Ölkəmizin ərazi bütövlüyü danışıqlar mövzusu deyil və olmayacaq. Hörmətli görüş iştirakçıları, Azərbaycan İslam həmrəyliyinə xüsusi əhəmiyyət verir və öz töhfəsini verir. 2017-ci il Azərbaycanda İslam həmrəyliyi ili elan olunub. Eyni zamanda bu il Azərbaycanda 54 müsəlman ölkəsindən gələn 3000-ə yaxın idmançının iştirak etdiyi 4-cü İslam həmrəyliyi oyunları keçirilib. Biz bugün dünyada ən ciddi təhlükələrdən biri olan islamofobiyaya qarşı fəal mübarizə aparırıq. Özünü müsəlman ölkələrinin dostu kimi qələmə verməyə çalışan Ermənistan, Dağlı Qarabağ və ətraf bölgələrdə məscidləri və dini abidələri dağıdıb. Məscidləri dağıdan ölkə heç vaxt müsəlman ölkələrinin dostu ola bilməz. İki gün əvvəl Azərbaycan müstəqilliyinin bərpasının 26-cı il dönümünü qeyd edib. Qısa müddət ərzində ölkəmiz uğurlu inkişaf yolu keçmişdir. 2004-cü ildən başlayaraq iqtisadiyyatımız 3 dəfədən çox artmışdır. 2 milyona yaxın iş yeri açılmışdır. Yoxsulluq 5%-ə düşmüşdür. Savadlılıq 100%-ə yaxındır. Valyuta ehtiyatlarımız ölkənin ümumi daxili məhsuluna bərabərdir. Xarici dövlət borcu ümumi daxili məhsulun 20%-dən azdır. Azərbaycanın bu uğurları beynəlxalq təşkilatlar tərəfindən də qeyd olunur. Davos İqtisadi Forumunun iqtisadiyyatın rəqəbət qabiliyyətliyi üzrə bu ilki hesabatında Azərbaycan 35-ci yeri tutub. Azərbaycan beynəlxalq miqyaslı layihələrin təşəbbüskarı və fəal iştirakçısıdır. Bugün biz tərəfdaşlarımızla birlikdə Cənub Qaz Dəhlizi layihəsini icra edirik. Bu, dünyanın ən böyük infrastruktur layihələrindən biridir. Cənub Qaz Dəhlizinin əsas hissəsi olan TANAP qaz kəməri üzrə saziş 2012-ci ildə Azərbaycanla Türkiyə arasında İstanbul şəhərində imzalanmışdır və bu kəmər gələn il istifadəyə veriləcəkdir. Tezliklə rəsmi açılışı olacaq Bakı-Tbilisi-Qars dəmir yolu Avropa ilə Asiya arasında ən qısa yol olacaqdır. Azərbaycan şərq-qərb və şimal-cənub nəqliyyat dəhlizlərinin yaradılmasına böyük sərmayələr qoyur. Bu nəqliyyat dəhlizləri Avrasiyanın iqtisadi inkişafı üçün yeni imkanlar açacaqdır. Diqqətinizə görə minnətdaram. Zirvə görüşündə D8 Şurasının 16-cı, 17-ci və xüsusi sessiyalarının hesabatları dinlənildi, gündəlikdə duran məsələlər müzakirə olundu. 9-cu zirvə görüşünə yekun vuran Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan, D8-in dünyada sülhün sabitliyin və rifahın inkişafına bundan sonra da töhfə verəcəyinə əminliyini bildirdi. Türkiyə Prezidenti təşkilatın güclənməsi və böyüməsi üçün bir sıra islahatların aparılmasının vacibliyini diqqətə çatdırdı. Qurumun inkişafında fəallığına və zirvə görüşünün yüksək səviyyədə təşkilinə görə katibliyə, tədbirdə iştirak edən dövlət və
hökumət başçılarına və nümayəndə heyətlərinin rəhbərlərinə minnətdarlığını çatdırdı. Sonra Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğanın, Azərbaycan prezidenti İlham Əliyevin və digər ölkələrin dövlət və hökumət başçılarının iştirakı ilə D8 təşkilatı ilə İslam İnkişaf Bankı arasında anlaşma memorandumu imzalandı. D8 formatına Türkiyə, İran, Pakistan, Bangladeş, Malayziya, İndoneziya, Misir və Nigeriya daxildir. Təşkilatın üzvlərindən ikisi Türkiyə və İndoneziya böyük 20-lərin üzvüdür. D8-in fəaliyyətinin əsas məqsədi üzv ölkələr arasında əməkdaşlığı inkişaf etdirmək, iqtisadi və sosial sahələrdə əlaqələri gücləndirməkdir. Bu qurumun yaranması ideyası İslam Əməkdaşlıq Təşkilatının 1996-cı il oktyabrın 22-sində İstanbulda keçirilmiş toplantısında irəli sürülüb. 1997-ci il iyunun 15-də İstanbulda keçirilən dövlət və hökumət başçılarının zirvə görüşündə D8 rəsmi olaraq təsis edilib. Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin Türkiyə Respublikasına səfəri oktyabrın 20-sində başa çatıb.